Bakı Şəhər İcra Hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı, Təhsil Nazirliyinin dəstəyi ilə paytaxt rayonlarının orta məktəb şagirdləri arasında Müdrik Siyasət Qarabağ Zəfəri mövzusunda referat yazı müsabiqəsinin yekun konfransı keçirildi. Keçirilən elmi konfransda Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov çıxış edərək müsabiqənin əhəmiyyətini qeyd edib. Vətən savaşında qazanılan şanlı qələbənin geniş təbliğinin vacibliyini bildirdi və vurğuladı ki, ölkə başçısının Azərbaycana rəhbərliyi etdiyi illərdə ölkədə qüdrətli iqtisadiyyat və bu iqtisadi baza üzərində güclü ordu yaradılıb. Beynəlxalq münasibətlər və informasiya sahəsində böyük uğurlar əldə edilib. Bunun nəticəsində müharibədə şanlı qələbə qazanılıb və torpaqlarımız işğaldan azad edilib. Daha sonra Eldar Əzizov müsabiqənin qaliblərini təbrik etdi. Qeyd edək ki, paytaxt rayonlarında keçirilən birinci mərhələdə 12 rayon üzrə 316 orta təhsil müəssisəsindən 1879 şagird iştirak edib. Onlar 18 mövzu üzrə referatlarını təqdim ediblər. Məqsədimiz bu böyük zəfərin, tariximizin bu şanlı səhifəsinin orta məktəb şagirdlərinin özləri tərəfindən dərindən araşdırılması, onun öyrənilməsi, onun əhəmiyyəti, onu doğuran səbəbləri özləri tərəfindən tədqiqat işi olaraq aparılaraq məhz bugünkü tədbir formasında öz həmyaşıdlarına çatdırılması olmuşdu. Bu böyük hadisənin deməli şagirdlərin özləri tərəfindən nəticəsi olaraq kitab şəklində onların mövzuları yığılaraq Bakı Şəhər İcra Hökuməti tərəfindən nəşr olunacaqdır. Bugünkü tədbirdə Zəfər Paradında olan Azərbaycan ordusunun şərəfli missiyasını yerinə yetirmək haqqında məlumat verdim. Xətayı üzrə birinci olaraq, qalib olaraq gəldim burada çıxış elədim. Mənim üçün yəni qürur verici andır ki, mən Şuşa haqqında esse yazmışam, vətənim üçün esse yazmışam, əskər üçün esse yazmışam. Və bu esseni özümə görə yox, bütün 158 məktəbim adından təqdim eləmişəm və qalib gəlmişəm. Qeyd edək ki, paytaxt rayonlarında keçirilən birinci mərhələdə 12 rayon üzrə 316 orta təhsil müəssisəsindən 1879 şagird iştirak edib. Onlar 18 mövzu üzrə referatlarını təqdim ediblər. İlkin müsabiqələrdə 125 şagird birinci mərhələnin qalibi adına layiq görülüb. Onlar diplom və hədiyyələrlə mükafatlandırılıblar. Müsabiqə komissiyası tərəfindən rayon qalibləri arasında xüsusi fərqlənən 33 nəfər şagird Bakı şəhər mərhələsinə iştirak üçün vəsiqə qazanıb və onlar Bakı şəhəri üzrə keçirilən yekun mərhələdə müsabiqənin qalibi elan ediliblər.